Sponsorlar: Min Bərəkət Halal Nemət, Z-Times Xaricdə Təhsil Şirkəti. Qurmanlar və ağız ləzzətini bilənlər üçün fərqli reseptlə hazırlanan, qoyun və mal əti ilə təkrarsız dadla təqdim olunan əla növ, yarım hissə verilmiş servilat kalbasası, bütün keyfiyyət standartlarına uyğun, sizə keçmişdə olan dadı xatırladan servilat əsl ağız dadıdır. Ət məhsulu sevənlərə çox ləzzət edən bir dad çələngi. Servilat, fərqli və keyfiyyətli dad. Dünyanın yeganə sənaye universiteti Ankara Ostim Texnik Universiteti. Sizin övladınız da bu universitetin tələbəsi ola bilər. İldə təhsil haqqı 15 min dollardır. Amma sizə yox, Z-Times şirkəti sizə fürsət təklif edir. 90%-li endirim, ildə 2 min dollar ödəməklə övladınız bu nüfuzlu universitetin tələbəsi ola bilər. Universitetin diplomları bütün dünyada tanınır. Z-Times şirkəti heç bir xidmət haqqı almır. Bu fürsətdən yararlanın və övladınız mükəmməl təhsil alsın. Z-Times, indi təhsilin zamanıdır. ...1948-53-cü illər Qərbi Azərbaycandan Azərbaycanların deportasiyası. Biz Qərbi Azərbaycan mövzusuna demək olar ki, hər həftə toxunuruq və müxtəlif dövrləri, müxtəlif periodları müzakirə edirik. Biz tarixi ekskurslar da edirik, təbii ki, çünki tarixi hadisələri araşdırmadan tam o mənzərəni də yaratmaq olmayacaq. Ötən verilişimizdə biz 1918-20-ci il hadisələrini araşdırdıq. Bugün isə Qərbi Azərbaycanda yaşayan Azərbaycanların taleyində böyük faciəvi bir rol oynayan 48-53-cü il deportasiyasının əslində nə olduğunu, mahiyyətində nə durduğunu müzakirə eləmək istəyirik. Qonaqları təqdim edeyim və müzakirəyə başlayaq. Cəbi Bəhramov, Tarix İnstitutunun icraçı direktoru, professor. Nazim Mustafa, Prezident Kitabxanasının şöbə müdürü, tarix üzrə fəlsəfə doktoru. Qabil Hüseynli, fəlsəfə elmləri doktoru, professor. Bəxtiyar Nəcəfov, fizika riyaziyyat elmləri doktoru, professor, araşdırmacı, Rusiya Təbiət Akademiyasının üzvü. Hər biriniz xoş gəlmişsiniz. Əslində, bu mövzu Azərbaycan xalqının taliyində hansı rolu oynayıb, bunu əlbəttə siz qiymətləndirəcəksiniz. Amma bu və digər şəkildə ya özünüzün, ya yaxınlarınızın həyatından keçib bu proses. Demək olar ki, bu və digər şəkildə təsir eləyibdir və çox ciddi bir, bunun demografik bir problem kimi deməyək, bunun mənəvi tərəflərini biz bugün müzakirə eləyəcəyik və böyük planın, böyük Ermənistan planının tərkib hissəsiydi. Nə baş verdi və niyə baş verdi? Bu məsələ, yəni 48-53-cü illər Cənubi Qafqazın, Şimali Azərbaycanın, yerli əhalisi olan Azərbaycan türklərinə qarşı yeridilən siyasətin bir səhifəsidir. Yəni bu, demək, Çar Rusiyasının daha birinci Pyotrun zamanından başlayaraq həyata keçirdiyi siyasət, hansı ki onun varisləri tərəfindən davam etdirilib, bu siyasət həm də Sovet hökumət tərəfindən heç dəyişmədən, hətta çox sərt şəkildə yerli Azərbaycanlı əhaliyə qarşı yeridilən siyasətin bir hissəsidir. Və o zaman biz bu məsələni araşdırarkən, ilk növbədə mən buradan Ataxan müəllimə öz minnətdarlığımı bildirmək istəyirəm, Ataxan Paşayevə. O 2013-cü ildə həmin bu məsələni əks etdirən sənədlər toplusunu nəşr etdi. Və o sənədlər toplusunda bütün materiallar var. Yəni, söhbət 1945-ci ilin aprelindən tutmuş, ta gəldi 54-cü ilə qədər olan bütün sənədlər orada öz əksini tapıb. Məsələnin mahiyyəti ondan ibarətdir ki, bu həm Çar Rusiyasının, Sovet Rusiyasının və qoymadan necəməsindən indiki Sovet Rusiyasının, indiki Rusiya Federasiyasının bəzi dairələrinin siyasətində bu eyni münasibət olaraq qalır. Yəni, söhbət ondan gedirdi ki, özə bir fikir verin, burada bir çox diqqəti cəlb edən məqam var. Başqa xalqlar yox. Başqa xristiyan xalqlar da vardır. Məhz bunları seçdilər. Bunları öyrənəndən sonra, bunların hansı xissətə malik olduqlarını bilərək məhz bunları seçdilər. Bu məsələ barəsində Qribayadovun, Şopenin, Glinkanın, sonra demək, Şavrovun çoxdur və onların tanınmış insanları var.
Puşkinin, Lermontov'un, yani bütün o Rusya'nın siyasi, ilmi, edebi, bedi demiş kadimlerinin bilavasıda fikirleri var. Yani bunlar kimdi? Ve hatta mesela deyim, onların hüquqşünaslarından biri 1907-ci ildə Frenkel. İkinci Nikolay'a arayış təqdim edilir. Hemen arayışta da bunların kimliği gösterirler. Ona göre de burada onları yerleştirmek esas məqsəd neden ibarətidir? Esas məqsəd ondan ibarətidir ki, burada yerli Azərbaycanlı əhalinin torpaqlarını elinden alıp, bunları burada yerleştirip, özlerine hem etnik, həm siyasi, həm sosial, həm də belə deyək, farpos yaratmaq üçün əsas məqsəd bundan ibarət idi. Hətta mən sizə deyim ki, 1-ci Pyotrun zamanında Qabil Vəlim də bunu bilir, mənim həmkarım Nazim Vəlim də bilir. Birinci yeri seçmək üçün harada bunlara farpos yaratırlar, bilirsiniz arada? İndi ki, bizim Xəsməz rayonu arasında Niyazabad deyilən bir qəsəbə var. Niyazabad indi adlanır. Həmin ərazi göstərilmişdi. Bu, demək 1722-ci ildə Pyotr'un Dərbəndə yürüşü var. Həmin yürüş zamanı o məsələ demək 1701-ci ildən o vaxta qədər erməni nümayəndələrinə müzakirə olmuşdu. Əsas məsələ Xəzərin sahilində olan ərazini ələ keçirib orada məkan yaratmaqdı. Amma sonradan onun ölümündən sonra plan ümumiyyətlə qaldı və seçilən ərazi götürüldü Qərb Azərbaycan ərazisi və onun da ağrısını son 200 ildə biz nə qədər şəhimizi da artıq məlumdur və bizim alimlər tərəfindən bu tədqiq olunub. Tarix institutunda bizim nəşr edilən əsərlərimizin hamısında, xüsusilə də bak, bu dövrü 48-53-cü illəri mən özüm yazdım. Amma məndən əvvəl bu məsələ ilə bağlı, yenə adın çox böyük bir hörmətinə zikirəm, Atağa müəllim Paşayev özünün köçürmə adlı əsərində bilavası yazmışdı bunu. Bəli, bəli. Ona görə də o sənətlərə baxdıqca bu insanlara qarşı sözü nəsə mənasında bu bilirsiniz, soyqırım cinayəti idi. Münasibət nöqteyi nəzərindən yanaşanda, İlçin Bəlim, bu soyqırım cinayətidir. Çünki əgər bir demək, etnik qrupa, bir xalqa, bir millətə qarşı qəsdən, əvvəlcədən düşünülmüş demək, məqsəd yönlü şəkildə bu siyasət həyata keçirilirsə, bu soyqırım cinayətidir. Onun üçün də həmin əraziləri təmizləmək, necə ki ona o 88-ci ildə nail oldular, bir həftə ərzində mən bu hadisələrin şahidiyəm. Özüm həmin qaçqınları qarşılamışam. Və ona görə də onların içində mənim valideynlərim də var idi. Bilirsiniz mi? Bəli. Əslində, Cəmiyyəm, üzr istəyirəm. Siz burada dediniz ya bir sözü ki, mən qarşılamışam. O sözün özündə böyle bir məsələ var və bunu da deyək ki, 53-cü ildən 88-ci ilə qədər də köçürülmə davam edirdi. Edib, özür. Ziyaları sıxışdırılmaqla, ölkədən... İndi sizin sözünüzün qüvvəti tarix institutunda böyük bir monoqrafiya hazırlanıb, Zəngəzur tarixi. Nazım müəllim də onun müəllifidir. Mən də, biz hərəmiz müxtəlif dövrləri tədqiq etmişik. Orada, bax, dediyiniz məsələri, yəni söhbət 53-cü ildən sonraki dövrümə baxıram. Bə. Məsələn, orada Zəngəzuru götürsək, Zəngəzurun 4 bölgəsi Ermənistan tərkibində idi. 3 bölgəsi, yəni onun şərq hissəsi Azərbaycan tərkibində. Həmin o qərb hissədə olan 4 rayonda yerli azərbaycanlı əhali o qədər fəal idi ki, ermənilərin bütün təzyiqlərinə baxmayaraq onlar özlərini müdafiə edə bilir. Amma bu bəs eləmirdi. Məsələn, o 4 rayonun yalnız birində, Qafan rayonunda demək çıxan qəzet Azərbaycan dilinə tərcümə olur. Onun tərcüməsi mənim əmimidir. Bilirsiniz mi? Amma o digər 3 rayonda yoxdur. Orada məsələn, yalnız Azərbaycanlılardan məktəb direktoru ola bilərdi, yaxud da ki, bəli. Amma hətta məsələn, Sisyan rayonunun ərazisində bir neçə kəndlər vardı ki, axı bu dağlıq ərazisidir. Bunları qəsdən birləşdirib, məsələn, kənd sovetləri, hansı ki ermənilər rəhbərlik edirdi, onları təyin edirdilər. Və bu elə bir mühit yaratmışdılar ki, orada yaşayan əhali, xüsusilə ziyalı təbəqəsi orada qala bilmirdi. Qalmadı. Oranı tərk edirdi. Bəli. Yəni bu proses... Bu sadəcə o demək deyil ki, məsələn, konkret olaraq 48-ci ildə bu qərarı qəbul etdilər. Biri 47-də qəbul olur, biri 48-də. Amma bunu reallaşdırında bilirsən ki, filan vaxtı köçəcəklər. Amma söhbət 54-dən sonraki dövrə gələndə
Bu elə bir mühit yaratmışlar ki, bu insanlar məcbur olub bu əraziləri tərk edir. Biz bunu ayrıca müzakirə eləyəcəyik, çünki həqiqətən ağırlı bir məsələdir. Burada adını çəkdiniz, mən də Nazım Məhəmmədə təşəkkürümü bildirəm, çünki Nazım Məhəmməd illərdir bu işlə məşğuldur. Biz bir yerdə illərdir çalışırıq. Yəni, həqiqətən onun da böyük əməyi var. Mən, Nazım Məhəmməd, mən istəyərdim, tarixi şərait niyə baş verdi, səbəbkar kim idi və... Buyurun, mikrofonu götürün, xahiş edirəm. Azərbaycanlıların indiki Ermənistan ərazisindən deportasiyası son 200 il ərzində baş verən soyqırımlar, deportasiyalar, repressiyalar zəncirinin bir həlqəsi idi. Və ermənilər də bütün dövrlərdə tarixi şəraitin verdiyi fürsətdə məharətlə istifadə ediblər. Bu fürsət nə idi? Bunlara bu fürsət necə əldə elədilər bu fürsəti? Deməli, Birinci Dünya Müharibəsinin gedişi dövründə Türkiyə Almaniyanın müttəfiq idi. Və təbii ki, bu Rusiyanı qıcıqlandırırdı. Yəni, o dövrdəki Sovetlər Birliyini, Stalini qıcıqlandırırdı. Müharibənin gedişi sonuna yaxın, 44-cü ildə artıq, deməli, SSR-i Türkiyə ilə SSR-i arasında 1925-ci ildə bağlanan müqavilə ki var idi. Neytrallıq haqqında, əməkdaşlıq haqqında müqavilə. O müqaviləni denonsasiya elədi, yəni ləğv elədi. Bu deməkdir ki, artıq Rusiya Türkiyəyə qarşı ərazi iddiası irəli sürəcək. Bu, hazırlıq dövrüydü. Hətta baxmayaraq ki, 1945-ci ilin fevralında Türkiyə Almaniyaya qarşı müharibə elan elədi. Yəni, bu çıxdı, koalisiyadan çıxdı, Almaniyaya qarşı müharibə. Yəni, bu, o zamanki Stalini qənaət eləmədi. Və buna nə fürsət verdi? Deməli, 1945-ci ildə ermənilərin katolikosu ölmüşdü. Yeni katolikos seçkilər keçirilməli idi. Mıxırtıs Xırmiyan da katolikosluğun Mavin idi, belə deyək. Arxiyepiskop Mıxırtıs Xırmiyan. O, Stalinə bir məktub yazdı ki, bəs belə-belə bu katolikosun seçkiləri keçiriləcək. Və bununla bağlı bu Esmiyazdin kilsəsində müəyyən imtiyazlar versin, hansı ki, vaxtilə bunu almışdılar. O imtiyazları onun əlindən almışdılar. Və buna görə də o qəbul görüşmək istəyir. Stalin bunu 1945-ci aprel 19-unda qəbul eləyir Sovetiyanı. Və ona bütün şərtləri deyir ki, qəbul eləyir. Yalnız torpaqların, kilsə torpaqlarının geri qaytarılmasını təmin edə bilmək. Çünki bu əhaliyə paylanıb o torpaqlar. Bunun narazılıq görədir. Və bundan sonra, və orada məsələ belə qoyulur ki, Stalin deyir ki, biz Ermənistana xaricdən erməniləri köçürmək istəyirik. Siz Esmiyazın kilsəsi buna yardım eləsin. Bu da deyir ki, biz bütün gücümüzlə, yəni oradakı, o zamanda deməli ermənilərin xaricdə Daşnaksun partiyası, Hınçak partiyası, bir də Ramkavar Azadakan partiyası fəaliyyət göstərdi. Erməni Esmiyazın kilsəsi bunlara müraciət göndərdi ki, siz xaricdə yaşayan erməniləri səfərbər eləyin ki, Sovet Ermənistanına bura köçürülməsi üçün müraciətləri yığın. Və bir aydan sonra, deməli, onların birinci katibi Artunyan, Artunyov deyir ki, Moskva müraciət edir ki, 300 min erməni artıq indiki Sovet Ermənistanına gəlməyə hazırdır. Və bundan sonra, deməli, xaricdən gələn ermənilərin yerləşdirməsi ilə bağlı Ermənistanda, belə deyək, o zamanki diaspor komitəsi yaradılır. İlk rəsmi diaspor komitəsi yaradılır ki, bu işlərlə məşğul olsun. Və, deməli, iyunun 22-sində katolikosun seçkisi başa çatır. Dünyanın müxtəlif ölkələrindən ermənilər buraya yığışırlar və bura təzədənlə bir dəfə də Stalinə müraciət edirlər ki, bu məsələni xaricdən ermənilərin köçürülməsi məsələsini tezləşdirsinlər. Və noyabr ayında, 1945-ci ilin noyabr ayında Artunovun Stalinə görüşü olur. Bu zamanda Stalin deyir ki, bəs belə-belə, biz 130 min Azərbaycanlının Azərbaycana köçürülməsi haqqında məsələni biz müzakirə eləmişik və bu haqda biz tezliklə qərar qəbul olunacaq. Və Cəbi Məlim bunu gözəl bilir, deməli, noyabrın 10-da bir məktub gəlir. Məktubda, deməli, Bağırovun ünvanına Malinkovun imzasına məktub göndərilir ki, bəs belə-belə, bu belə bir təklif var. Nazirlər Sovetinin müavini Malinkov tərəfindən. Bəli, siz buna münasibətinizi bildirin. Orada Bağırovun gözəl bir cavabı var. Rezolüsiyası. Mən özür istəyirəm, Nazım Əlim. Bu məsələ 1945-ci ilin noyabrında Mircəfər Bağırova gələn məktubdan sonra Mircəfər Bağırov gecə ilə Azərbaycanın 6 alimini yanına çağırır. Orada iştirak edənlərin adları kimlərdir? Əbdülkərim Əlizadə, Məhməd Əli Şərifli, İsaq Cəfərzadə, Qəzənfər Mehdiyev, Salih Qazıyev və Tarix İnstitutunun birinci aspirantı olan İqrar Əliyev. Bəli, bu məsələ o vaxtı, demək, 3 gün ərzində arayış hazırlanır. Arayış hazırlanır sonra Mərkəzi Komitənin bürosunda müzakirə olunur və Mircəfər Bağırov həmin alimlərlə görüşündə bu söhbəti mənə rəhmətli İqrar Əliyev özü söyləyib ki, bizi əlimizi çıxdı ki,
siz Respublikanı xilas etdiniz. Yəni özdə burada söhbət. Təkcə həmin Nazım Əlim çox gözəl qeyd elədi. Oradakı gələn erməniləri deyil, həm də Dağlıq Qarabağın ərazisinin Ermənistana verilməsi məsələsi də vardı. O vaxtı, o arayışın mətnində nədən gedirdi söhbət? Söhbət ondan gedirdi ki, əgər siz Qarabağı istəyirsinizsə, onda Dərbəndi, Borçalını, Zəngibasarı, bu əraziləri Azərbaycana qaytarmalısınız. Zəngəzuru. Bəli, bunun müqabilində biz Şuşa şəhəri istisna olmaqla digər ərazilərin bir qismini Ermənistana verməyə razı. Bunu görən Stalin üstündən yazır. Bu məsələyə bir də qayıtmamaq və köhnə bolşeviklərin arxivinə təhvil vermək. Bax, belə bir ifadə var. İndi ona görə də mən bunu həmişə xüsus olaraq mən Nazır müəllimdən üzr istəyirəm, müdaxilə elədim. Söhbət nədən gedir? Azərbaycan alimlərinin o zaman tutduğu qətiyyətli mövqe bu məsələnin Azərbaycan xalqının xeyrinə həll olmasına müstəsna olub. Və ondan sonraki dövrdə bu məsələdə rəhmətli Nazim Hacıyev, onun xüsusi xidməti var, Mərkəzi Komitə katib işləyib, Əlövsət Quliyev, İqrar Əliyev, Ziya Bünyatov, bu alimlərin müstəsna xidmətləri var. İndi kimin xoşuna gələr gəlsin, o heç. Amma bu tarixi həqiqətdir. Deməli, 1945-ci il noyabrında SSR Nazirlər Soveti xaricdən gələn ermənilərin SSR ərazisinə daxil olduğu andan Sovet vətəndaşlığı verilməsi haqqında qərar qəbul edir. Üzr istəyirəm, biz bayaq o yerdə qaldı ki, Malenkov məktub göndərir. Cavab müəllim cavab verdi, ona görə mən ona toxunmuram. Yəni orada Stalin cavabı belədir ki, bir şərtlə Dağlıq Qarabağın, o da həm də Naxçıvan məsələsində, Naxçıvan Dağlıq Qarabağın Ermənistana birləşdirilməsi məsələsi və eyni zamanda da Azərbaycanlıların köçürülüb, onların yerinə xaricdən gələn erməniləri məskunlaşdırma məsələsi qoyulur. Onun cavabını Cəvi müəllim verdi. Yəni orada artıq orada 3 rayonun adını çəkir. Əzizbəyov, deməli Əzizbəyov, Vedibasar, Zəngibasar rayonlarının Azərbaycana birləşdirilməsi məsələsini qoyur və Şuşa rayonu istisna olmaqla bu məsələ. Buna razı olur. Ancaq o bu zaman bu ermənilərə fürsət vermişdi ki, xaricdən gələn erməniləri artıq qəbul etsinlər. 1945-ci ilin dediyim kimi noyabrında qərar qəbul olunur ki, vətəndaşlıq verilsin və artıq 1946-cı ildə xaricdən artıq 50 min erməni qəbul edirlər. Və 47-ci ildə 30 neçə min erməni. Yəni təxminən 90 minə yaxın erməni 2 il ərzində qəbul edirlər. Və bu dəfə yenidən Ermənistanın baş birinci katibi Hartunyan yenə Moskva müraciət edir ki, bəs bu xaricdən gələn ermənilər burada gəlirlər, ancaq bunları artıq yerləşdirməyə yer yoxdur. Və yalnız deməli Azərbaycanlıları buradan çıxarmaqla onların boşaldıqları evlərinə ermənilərin köçürülməsini təmin etmək. Və eləcə də 1947-ci ildə ki, o dekabrın 23-ündə SSR Nazirlər Soveti o qərar qəbul edir, birinci qərar qəbul edir ki, deməli 1948-ci ildə 10 min, 1949-cu ildə 40 min, 1950-ci ildə 50 min. Yəni üst-üstə 100 min Azərbaycanlını Azərbaycandan... Üzr istəyirəm, 100 min ailə yoxsa Azərbaycan? 100 min Azərbaycanlı. Nəfər. Nəfər. 100 min nəfərdir, deməli Ermənistanın Azərbaycana, Azərbaycanın Kür Araz ovalığına. Orada qərarda belədir, qolxozçuların və digər Azərbaycanlı əhalinin. Yəni orada. Çünki burada o sözü ona görə yazmışlar ki, şəhər yerindən Azərbaycanlılar deportasiyalanmasının əllərində Əsas olsun. Və ona görə də orada İrəvan şəhərindən də Azərbaycanlıları həmin o əsasından onları deməli ki, o qərar qəbul olundu. O qərarın deməli artıq o şərtlər yazılmamışdı orada. Necə hansı şəraitdə köçürüləcəyi, necə köçürüləcəyi və 1948-ci ilin fevralın 2-sində ikinci bir qərar qəbul olunur. Artıq burada şərtlər yazılır ki, məsələn köçürülənlərə Ermənistandan köçürən Azərbaycan əhalinin necə köçürüləcək, bunların əmlaklarına, daşınmaz əmlaklarına necə qiymət veriləcək, bunların malları, mülkləri necə daşınacaq və s. Yəni, və eyni zamanda Azərbaycanda da bu, deməli, Azərbaycan Nazirlər Soveti qərar qəbul edir ki, bunların hansı rayonlarda yerləşdirmək? Təbii ki, Dağlıq Ermənistanın Münbit, Səfalı rayonlarından köçürən Azərbaycanlıları Azərbaycanın deməli ayırmışlar ki, Mil Müğan düzündəki istiyi, o deməli şəraiti, o Ermənistanda yaşayan Azərbaycanın şəraitinə uyğun olmayan bir əraziyə köçürülməsi haqqında. Yəni bunda deməli fəsadları çox oldu. Yəqin ki, bunu biz mən burada Nazım müəllimin dediyinə bir faktı qeyd edəcəm. Çünki üzr istəyirəm həmkarlarımdan. Mir Cəfər Bağırov bu məsələni biləndə qətiyyətlə etiraz edir. İndi fikir verin. Mən arxiv sənədlərinə baxanda qəbul var, nəyə rast gəldim. Mir Cəfər Bağırovu, bir respublikanın rəhbərini 4 ay yarım məzuniyyətə göndərilir. 1947-ci ilin dekabrın 4-dündən düz martın sonuna qədər.
təsəvvüzü gətirirsin. Və nə üçün? Mayna olmasın. Bilirsiniz mi? Bax, bu nüanslar var ki, baxan da bu adam artıq məcburiyyət qarşısında qalır. Və o zaman hətta o hadisələrin şahidləri söyləyirlər ki, bilirsiniz, o elə bir belə bir vəziyyətə düşmüşdü ki, hətta Stalin buna demək belə deyim də çox ağır sözlər deyərək, nədir siz SSRİ hökumətini qərarlarını qəbul etmirsiniz? Bax, belə çıxılmaz vəziyyət yaranmışdı. Ona görə də o vaxtı bəzən bu yazılara rast gəlirsən. Ki, mani olamaq. Köyə, Mircəfər, yox, bunların heç bir əsası yoxdur. Əsası yoxdur. Əsası yoxdur. Özdə ki, mən sizə deyim ki, bu köçürülənlər əgər hesablayanda o vaxtı bunlar Respublika əhalisinin sayını, Ermənistanda yaşayan Azərbaycanlıların sayını 107 min nəfər göstəriblər. Təsəvvüzə gətirirsiniz mi? Bunun 100 mini, cəmi cümlətanı 7 min qalacaqdır. Amma bu köçürülənlərin sayı gəldi çıxdı 52.800 neçə nəfərdir. Əgər mən ola bilsin bu rəqəmdə biraz yanlışlıq edim. Amma bilirsiniz, geri qayıdanlar nə qədər çox oldu? Aha. Nə qədər geri qayıtdı? Onlar qəbul etmədi bunu. Hətta ayrı-ayrı şəxslər, ailələr vardı ki, birbaşa, məsələn, Stalinə məktub yazmışlar. Mir rayonun Nüvədi kəndindən telegram vurulmuşdu. Demək ki, Stalin adına ki, bizim torpaqlarımız zorla Ermənistan SSR tərkibinə verilib. Biz elə öz kəndimizdə qalıq, həmin əraziri qaytaran Azərbaycan SSR tərkibinə. Belə bir müraciət də var. Aprel ayının səhvələm rəmsi 24-dür. Min bərəkət halal nimət və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözü reklamlardan sonra davam edəcək. Min bərəkət halal nimət və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözü reklamlardan sonra davam edir. Keyfiyyətin və halallığın nişanəsi min bərəkət, halal nimət. Ağız dadınızı dəyişəcək manqal üstü ət məhsulları, tam yeni texnologiya, keyfiyyətli xam malla, ədvalarla, halallıq və dürüstlüklə hazırlanan manqal üstü fərqli bir daddır. Doktorskaya və Lyubitskaya texnologiyası ilə hazırlanır. Həm dadı, həm keyfiyyəti ilə seçilir. Tam halal qaydada hazırlanır. Manqal üstü, dadların üstü, min bərəkət, halal nemət. Budur əsl keyfiyyət. Dünyanın yeganə sənaye universiteti Ankara Ostim Texnik Universiteti. Sizin övladınız da bu universitetin tələbəsi ola bilər. İldə təhsil haqqı 15 min dollardır, amma sizə yox. Z-Times şirkəti sizə fürsət təklif edir. 90%-lik endirim, ildə 2 min dollar ödəməklə övladınız bu nüfuzlu universitetin tələbəsi ola bilər. Universitetin diplomları bütün dünyada tanınır. Z-Times şirkəti heç bir xidmət haqqı almır. Bu fürsətdən yararlanın və övladınız mükəmməl təhsil alsın. Z-Times, indi təhsilin zamanıdır. Deməli, əvvəlcə nəzərə tutulmuşdu ki, Türkiyə ki, istəyir ki, 1914-cü sərhədlərini bərpa eləsin. Yəni, o zaman Qars vilayəti, Qars-Batum vilayətləri o zaman Rusiyanın tərkibinə daxil edilmişdi. Və Stalin bunu atıb Batum Sovetlərinin Gürcistanın tərkibinə daxil olunub, Qars vilayətini yenidən qaytarmaq istəyirdi. Və Qars vilayətinin də ərazisi o zaman 26 min kvadrat kilometr idi. Və erməni alimlərinə, gürcü alimlərinə, Pravda qəzetində mən vərəqləmişəm, məqalələr var ki, yazdırırdılar ki, bunlar o torpaqlara qayıtmaq istəyirlər, o torpaqları təzənə qaytarmaq lazımdır. Stalin əlindən fürsət düşüb. Yəni, Türkiyə ilə istəyirin və hətta orada deyir ki, Alman qoşunları Şimali Qafqaza yaxınlaşanda Türkiyə öz qoşunlarını indiki Ermənistan sərhədinə yığdı ki, yəni ki, əgər orada Sovet qoşunu məğlub olsa, bu ərazidən bu daxil olsun bu ərazi. Və orada, məsələn, belə qoydular ki, bu 26 min kvadrat kilometr əraziyə xaricdən gələn erməni, hələ Azərbaycanlıların köçürülməsi haqqında söhbət getmirdi. Xaricdən gələn erməniləri, 100 min ermənini, 130 min ermənini ora köçürsünlər. Orada yerləşdirsin. Və hətta hər şey hazırlanmışdı. Məsələn, o Karim Brutens var. O zaman Moskvada xarici şöbənin müdürü mavini idi. Onun bir 30 il Kremlin ətrafında belə bir kitabı var uça. Orada yazır ki, deyir ki, hətta deyir o vilayət partiya komitələri təşkil olunmuşdu. 20 tam onda 5 min kvadrat kilometr ərazidə erməni vilayəti qurulmalı idi.
O bir hissəsində Gürcü vilayəti. Erməni vilayətinə də Koçuryan sonradan birinci katib olan Koçuryanı ora katib təyin eləmişdilər. Bütün aparat hazır idi ki, 1946-cı ildə SSR-i Türkiyə hücum eləməli idi. Mənim özümün yaşadığım Amasya rayonunun Gülübulaq kəndi Türkiyənin sərhədindədir. Evet. Bizim kəndin hər tərəfində tranşeylər vardı, toplar vardı, toplar qurulmuşdu. Biz kəndi 88-də tərk edilənə qədər o toplar dururdu. Ağzı Türkiyə tuşlanmış və Türkiyə, hətta bizim cəmaat danışırdılar ki, 46-cı ildə bir gecə qalxdı ki, deyir, bizim o əkin sahələrindən yüzlərlə, minlərlə əsgərlər, əllərində avtomat Türkiyəyə qarşı yanıblar. Bir siqnal gözlənilirdi ki, SSR-i Türkiyə hücum eləsin. Onu o zaman Türkiyə ilə Amerikanın yaxınlaşmağı, elə deyirlər ki, soyuq müharibənin başlanğıcı da elə o vaxtdan qoyuldu ki, Amerika, yəni o vaxtki müttəfiqlər, SSR-in müttəfiqləri ki, Almaniyanın üzərinə ki, onlar bir yerə getmişlər, onlar buna razı olmadılar. Onlar razı olmayanda ondan sonra SSR-in Türkiyə ərazi iddiası 1953-cü ildə, hələ o zaman ilk dəfə SSR-in, deməli, o zamanki Xarici İşlər Naziri dedi ki, artıq Türkiyənin, SSR-in Türkiyə ərazi iddiası yoxdur. Deməli, o, hansı ki, o Qars vilayətini almalıydılar, orada yerləşdirməlidir. Buna görə erməniləri gətirib burada yığmışdılar artıq. Dedim ki, 90 minə qədər erməni yığılmışdı artıq burada, 46-47-ci ildə. Artıq o Nazım məsələ ki, gündəyətdən çıxandan sonra... Nazım Vəlim, bir şey demək istəyirəm o hadisənin mahiyyəti ilə əlaqədar olaraq. Yəni, Türkiyəyə hücumun dayandırılmasının əsas səbəblərindən biri nə oldu? Bəli, Türkiyəyə hücum eləyib, Türkiyənin ərazilərinin bir hissəsini qəsb etmək istəyirdi. Stalin qoşunları da Ermənistan və Gürcüstan ərazisində toplamışdı. Türkiyəni xilas edən yeganə hal Amerika ilə təkcə yaxınlaşmaq yox, NATO-ya daxil olmaq haqqında ərizə ilə NATO-ya müraciət etməsi oldu. Onu da deyim ki, NATO-ya daxil olmaq üçün Türkiyəyə ciddi maneçilik törədən ölkələrdən biri Yunanistan idi. Bəli. Yunanistan da ermənilərlə sıx ittifakda idi. O zaman Amerika rəhbərliyi çox belə ağıllı hərəkət etdi. Yunanistan da NATO-ya daxil deyildi. Türkiyə ilə Yunanistanı birgə NATO-ya qəbul etdilər ki, arada heç bir söz söhbət olmasın. Və beləliklə, Türkiyə NATO-ya qəbul edildikdən sonra Stalinin dili gödəldi. Stalin öyle əsib coşmağına baxmayın. NATO qarşısında tir-tir əsirdi. Və elə bil sanki heç nə olmayıbmış kimi Türkiyəyə ərazi iddialarının üstündən vaz keçildi. Türkiyə ilə münasibətlərdə hətta xoş bir rüzgar əsirmək üçün bir sıra reveranslar edildi. Qars müqaviləsi dilə gətirildi və s. və s. Yəni, demək istəyirəm ki, Türkiyənin SSR-i caynağından xilas olunmasında NATO hərbi siyasi bloku önəmli rol oynadı. Mən sizə razıyam. Ancaq demək o şey, yəni ki, bu məsələ gündəlikdən çıxandan sonra azərbaycanlıların köçürülməsi məsələsini qoydular ortaya ki, bu alınmadısa, bu xaricdən gələn ermənilər burada məskunlaşacaqlarsa, buralar üçün yer boşaltmaq lazımdır. Yer boşaltmaq üçün də azərbaycanlılar boşaltmaq. 22 rayon tutulmuşdu ki, yəni Ermənistanda olan 22 rayondan Azərbaycanın rayonlarına, kəndlərinə və bayaq adını çəkdiyim, demək, həmin o sənədlər toplusunda Atıxan müəllimin nəşr etdiyi orada kəndlər, hansı kəndlərə köçürülüb, əhalinin sayı, ailələrin sayı hamısı orada göstərilib. Amma məsələ mahiyyət etibarilə gələndə 1997-ci ilin dekabrın səhvlərimizin 17-sindədir. Ulu öndərimizin fərmanı çıxdı Ermənistan SSR-də 48-53-cü illərdə deportasiya, yəni onun siyasi qiyməti orada verilib. Siyasi qiyməti ayrıca biz müzakirə eləyəcəyik, qabim mənimlə o məsələni danışacaq. Amma buyurun, qabim mənim. Mən oxuduğum belədir, öyrəndiyim belədir. Deportasiya sözü yoxdur orada. SSR-i Nazirlər Sovetinin 1946-cı il avqustun 16-sında qəbul etdiyi qərardır. Qərarın adı da belə adlanır. Ermənistan Sovet Sosialist Respublikası ilə Azərbaycan Sovet Sosialist Respublikası arasında əhali mübadiləsinin həyata keçirilməsi haqqında. Mənim oxuduğum bu cürdür və onun nüansları da bundan ibarət idi. Əhali necə köçürülür, hara köçürülür, Cəbi müəllim çox doğru dedi, belədir. Amma
əhalinin, Azərbaycan əhalisinin köçürülməsi üçün birinci məntəqə Bagirovun təklifi ilə indiki Dağlıq Qarabağ ərazisi seçilmişdi. Yəni, köç başlayanda, məsələn, bizim ailəmiz, məsələn, Dağlıq Qarabağ zonası üçün nəzərdə tutulmuşdu. Vedibasarın bir kəndi də ilk olaraq Dağlıq Qarabağ ərazisinə köçürüldü. Bizim kəndlə Vedibasarın o kəndi, çox təəssüf ki, adını yadımda saxlaya bilməmişəm, daimi əlaqədə idi. Gedirdik, gəlirdik. Mən balaca uşaq idim onda. Çox şeyləri başa düşmürdüm. Qabı mənim, o Xocalıdan yaşayanlar Dərələyizdən köçənlərdir. Dərələyizdən köçənlərdir, bəli. Üzr istəyirəm, qabı mənim, sizin özünüzün də ailənizi köçürdülər tərtərə səfirəmsə, doğrudurmu? Bizə söz vermişdilər ki, aha, mənim atam savadlı adam olubdur. Bəli, bəli. İkinci Dünya müharibəsində də Fin müharibəsindən tutmuş, ta Reyxstaga qədər gedib çıxmış. Sahib seçilmiş. Şöhrət ordeninin 2 dərəcəsinə, 3-cü dərəcəsində alsaydı, 2 dərəcəsinə layiq görülmüş, savadlı bir adam idi. Və düzdür, köçürülən, mən orada anadan olmamışam. Gəlmişəm Tərtər rayonunda. Tərtər rayonunun Hacı Qərvənd kəndində anadan olmuşam. İlk dəfə bizim ailəni ora köçürüblər. Və atam deyil, Hacı Qərvənd kəndinə köçürüləndə yenə təkrar edirəm. Sonradan bunları öyrəndim. Atam həmişə gələylənirdi ki, bəs bunlar bizə söz vermişdi ki, Dağlıq Qarabağa köçəcəyik. Oralar dağlardır, oralar gözəl mənzərəsi var. İndiki Tərtər rayonunun ərazisi də yaşayış üçün əlverişlidir. Milmuğanla müqayisədə. Amma o Vedibasar rayonundan köçürülənlər Dağlıq Qarabağ ərazisi idi. Mən biraz böyümüşdüm, 4-5 yaşım olardı. Atam həmişə onlarla əlaqə saxlayırdı, o Vedibasardan köçürülmüşlərlə. Mən ancaq bunları başa düşürdüm ki, o köçürülən Vedibasarlılar qan ağlayırdı. Deyirdi ki, İsmixan ki, mənim atamın adı İsmixandı. İmkan vermirlər, su vermirlər, çörək almağa imkan vermirlər. 100-dən çox ailədir. Əkin torpaqları müəyyən edilməyib. Bizə hansı ki, SSR Nazirlər Sovetinin qərarında əkin torpaqları ayrılmalıdır. Biz zülmə düşmüşük. Bizim kolxoz da o zaman, bizim cəmaatın köçürüldüyü kolxoz, biz əvvəl Hacı Qərvənd kəndinə köçürülmüşdük, oradan da köçdük Seydimli kəndinə, Tərtər rayonunun Seydimli kəndinə. Kəndin kolxozunun sədri də yenə bizim cəmaatdan hərbi zabit olmuş, çox savadlı və məşhur bir adam idi, Cavanşir adında, Allah ona rəhmət eləsin. O, Respublikada ilk pambıq yığan maşını Qarabağ düzündə o tətbiq elədi. Ermənistandan gəlmiş pambığın nə olduğunu bilməyən insanlar rekord səviyyədə pambıq topluyurdular. Sonra o qədər kolxoz məşhurlaşmışdı ki, kolxozu Respublikanın təcrübə məktəbi adlandırırdılar. Bu, o tərəfdən gələn insanların fədakarlığı hesabına. Cavanşir də rus dilini gözəl bilən, savadlı, ondan sonrasına Moskvaya qədər gedib çıxmış, ona sosialist əməyi qəhrəmanı vermək istəyirdilər. Müəyyən mərdimazarlar bu işə maneçilik törətdi. Atam o zaman Cavanşir əmi oğlu idilər, əmizadə idilər. Gəldi və Cavanşirə dedi ki, oradakı bizim cəmaatı zülm edirlər. Onlar bugün sabah qırılıb məhv olacaq. Dedi, nə təklif edirsəm? Dedi, indi bizim torpaqlarımız çoxdur da. Kəndin aşağı ucunda böyük bir torpaq sahəsi var. Siz Bakıya gedin, Nazirlər Kabineti ilə razılaşın, onlara vəsait ayrılsın və onlar köçürülərək həmin bu kəndin ayağında onlar üçün belə müasir tipdə bir kənd, yəni birləşib, bizim yaşayış məntəqəsi, məsələn, bizim evlə o yeni salınan
evlərin arasında 50 metr məsafə, 70 metr məsafə vardı. İnsafən bu rəhmətli Cavanşirin fəaliyyəti nəticəsində Nazirlər Kabineti onların köçürülüb bizim kətdə yerləşdirilməsi üçün kifayət qədər böyük vəsait ayrıldı. Həmin vəsaitlə onlar üçün hamısına, hər bir ailə üçün iki otaq, bir aynəbənd, özdə kubikdən kürsülü evlər tikildi. Küçələr üzrə, özdə küçələr salınmışdı. 7-8 küçə salınmışdı. Evlər belə idi. Çox müasir kənd. Bizim kənddə o zaman, sonralar bizim kənddə artizan quyuları, qapılara qədər su çəkilmişdi, birazdan sonra qaz gəldi və s. və s. Yəni, mən bu məsələni çox uzaqlara, Cavanşir müəllim o zaman yox idi. Cavanşir müəllim ürəyini müəyyən yerli qüvvələr partlatdı və Cavanşir müəllim vəfat etdi. Amma o kəndin şöhrəti, adı bugün də yaddaşlarda qalır. Qabirləm, üzr istəyirəm, orada çox bir mühüm bir məqamı dediniz. Dediniz ki, mən uşaq idim, amma atam həmişə gileylənirdi ki, bizi hansı yerlərə gətiriblər və ardınca dediniz ki, yəni o tərtər mil Muğana baxanda nisbətən yaxşı idi. Amma orada əhalinin çox ciddi yəni, tələf olması, həyatını itirənlər çox oldu. Yəni o köçülməyə dözməyənlər oldu. Buyurun, bəxəm, buyurun. Həmkar yoldaşlar çox məsələyə toxundu. Bu məsələnin əsas mahiyyəti nədən ibarətdir? Buyurun. Məsələnin elmi tərəfi, siyasi və mənəvi tərəflərdən baxmaq lazımdır. Burada ən çox üstünlük mənəvi zərbədir. Bəli. Mənəvi işgəncədir bu. Məsəl üçün, o işgəncəni mən bu gün də yaşayıram. O əzabı, indi, bəlkə elə insanlar, bəlkə onlar bu məsələyə səhti yanaşırlar. Mən əzab çəkirəm şəxsən bu məsələ söhbəti olanda da, elə adi vaxtlarda da. Çünki elə bir ailə yoxdur ki, bu dəhşətli faciəni yaşamasın. Mən üzr istəyirəm, haqlısınız. Məsələn, mən 88-ci ildə qaçqın düşmüşəm. Amma bizim ailəmizin yəni, böyük hissəsinin də 48-ci ildə İrəvan şəhərindən köçürülməsi və elə bölgələrə ki, şəhərə deyildi, yəni ki, onları aparıb kəndlərə yerləşdirdik. İşin çox incə anlarını fikirləşdim. Buyurun, Bəxtəmən. Nədən başlamaq və nədən qutarmaq lazımdır? Çünki artıq o torpaqlar alınıb əlimizdən. Böyün alınıbsa biz onu qayıtmaq haqqında fikirləşirik və fikirləşməliyik və bu prinsipal bir məsələdir. Bunu qayıtmaq yolları da mümkündür. Onu təbii ki, mübarizəsiz mümkün deyil. Əlbəttə. Bu mübarizə çox böyük mübarizə enerji tələb edir. Əlbəttə ki, mübarizənin formalarından biri müharibədir, döyüşdür. Amma eyni zamanda dediyim kimi burada əsas məsələlərdən biri tarixi faktları, elmi əsasları ortaya qoymaq, mənəvi məsələlərlə əsas tutub erməni də indi təbii ki, mən erməninin məkrəli tayfa olduğunu, mən millət deməyə mənim bu dilim gəlməz ona, tayfadır bunlar. Millət belə mən millət görməmişəm, heç görmək də istəmirəm. Bu tayfadır. Deportasiyanın kökünün saxta olduğunu, cinayət olduğunu adından da bilinir. Adından açıq-açıq göstərir ki, kolxozçular, Ermənistan əsirli kolxozçular və başqa əhali. Yaxşı, Kür-Araz ovalığına bunu sən köçürürdünsə, pambıq yığmağa, kolxozçunu köçürürdün, başa düşdü, kolxozçu gəldi, pambıq yığmağa sənə pambıq versin. Bəs başqa əhalinin günahı nədir? Bu bir. İkincisi, yaxşı, bunu köçürəndə buna şərait yaratmazlar. Nə məcburidir ki, müharibə təzə qutarmış vaxtda sən o boyda ərazidən böyük bir millətin genosid eləyəsən. Bu düşünülmüş yox, bu çox böyük bir faciəlik dediyim kimi genosidin bir formasıdır. Prosto bunu çalışıblar ki, adını elə qoysunlar ki, bu çox qabarıq şəkildə bilinməsin. Mən sizə bir başqa faktı da sizə onu deyim ki, o köçürmədən əvvəl araşdırma gedibdi. SSD KGB-si tərəfindən həmin əraziləri yoxlama, araşdırma, insanlarla söhbət, danışıqlar gedibdir ki, görək bu ərazidə hansı kateqoriya insan yaşayır. Yəni, ziyalı təbəqədir, kətlidir, fəhlədir, kolxozçudur. Yəni, Moskovaya yazmasınlar, iddia qaldırmasınlar, şikayət eləməsinlər.
araştırıp hansı kentte elde obada ki sade löf, sade insanlar yaşayır, onu qeydiyyata salıblar ki elə bura götürülməli yerdir. Məsələn, mən bilirəm ki, bizim kentlərə də gəliblər. Yoxlayıblar, axtarıblar ki, görək bunlara biz girə bilərikmi bu poliyə, bu sahəyə biz daxil ola bilərik. Sizin kənd əməs ancaq azərbaycanlıların yaşadığı, yəni qarışıq yox idi o kənddə. Ümumiyyətlə, hər sahədə güclü olubdur. Bilirəm, bəli, bəli, bəli. Zeyli sahədə də, alimlər də, fəallar da. Siyasi mövzu, təsəkkürlə də, ən əsası onu deyim ki, o dövrdə alim yox idi, amma güclü igidlərimiz olubdur. 18-ci il hadisələrindən cəmisi 30 il keçmişdi və Zəngəzuru olan insanlar onu unutmamışlar o qırğınları. Bu məsələni biz saatlər yox, günlərlə də danışsaq bu mövzu çox hədsiz dərəcədə geniş bir mövzudur. Amma mən istəyirəm ki, məsələlərin qoyuluşundan kənara çıxmayaq da. Mənəvi məsələdir, genosiddir, bu soyqırımıdır. Bu, insanlığa qarşı vəhşilikdən də çox dəhşətli bir vəhşilikdir və bu adından da görsənir və bu ərazilərdə dediyim kimi gəlib araşdırma aparıblar, bütün yazıq, fağır, zümrəni gətirib isti çöllərə tökmək. Bundan böyük fəlakət olar mı? Bizim özümüz götürür. Biz dağlıq ərazidə, mən bir saat isti yerdə oturanda elə biləm cəhənnəm əzabı çəkirəm. Buna insan mı dözər ki, sən gətirirsən yüz minlərlə insanı fağır füqrü tökürsən çöllərə, özdə ev eşikdə vermirsən. Min bərəkət halal nimət və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözü reklamlardan sonra davam edəcək. Min bərəkət halal nimət və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözü reklamlardan sonra davam edir. Dünyanın yeganə sənaye universiteti Ankara Ostim Texnik Universiteti. Sizin övladınız da bu universitetin tələbəsi ola bilər. İldə təhsil haqqı 15 min dollardır, amma sizə yox. Z-Times şirkəti sizə fürsət təklif edir. 90%-li endirim, ildə 2 min dollar ödəməklə övladınız bu nüfuzlu universitetin tələbəsi ola bilər. Universitetin diplomları bütün dünyada tanınır. Z-Times şirkəti heç bir xidmət haqqı almır. Bu fürsətdən yararlanın və övladınız mükəmməl təhsil alsın. Z-Times indi təhsilin zamanıdır. Qab məm, siz beynəlxalq münasibətləri çox yaxşı bilirsiniz. Ona görə bu sualı birbaşa verəcəm. Mikrofonu götürün, xahiş edirəm. 80-ci illərin sonundan başlayıraq da, yəni Perestroika dönəmində Sovet dövrü deportasiya olmuş xalqların bir əhvi prosesi başladı. Çeçinlərin ölkəyə, öz ərazilərinə qaytarılması, Kırım Tatarlarının məsələsi, Məsəti Türklərinin məsələsi və s. bunlar qalxdı və bəziləri hətta BMT tərəfindən deportasiya olmuş xalq statusunu aldılar. Biz bunu eləyə bilərikmi? Biz bax bu hadisəyə beynəlxalq bir hansısa qiymət ala bilər, yoxsa mümkün deyil? Əvvəla mən bir az qabağa getmək istəyirəm. O SSR Nazirlər Sovetinin Azərbaycanla Ermənistan arasında əhali mübadiləsi haqqında verdiyi 1946-cı il 16 avqust tarixli qərarına getmək istəyirəm. O qərar veriləndə dedim ki, Dağlıq Qarabağa köçürülməli idi. Özə köç hər iki tərəfdən paralel surətdə aparılmalı idi. Tutalım ki, 10 min əhali azərbaycanlı köçürürsə, 10 min erməni köçürülməli idi. Azərbaycanlıları köçürdülər o ilan müəlliyən düz yerlərə. Nəsə bu ermənilərin köçü başlamadı. Mən dedim də o zaman bizim kənddə də savadlı adamlar var idi. Onlar ora-bura müraciət etdilər, yazdılar. Bəs Dağlıq Qarabağdan ermənilər niyə köçürülmür? O zaman verilən cavab belə idi. Güya Ermənistana xarici ölkələrdən, ilk növbədə Livandan, Suriyadan və İraqdan xeyli miqdarda erməni köçürülür. Ona görə də Dağlıq Qarabağ ermənilərinin Ermənistana köçürülməsinə imkan yoxdur. Demək, mən bu məsələ ilə bağlı öz fikrimi bildirəcəm, amma Baxtiyar müəllimin bayaqçı dediyi sözü əvvəlcə demək istəyirəm.
Bəxtən Bəlim, dediniz ki, nə üçün köçürdürürlər? Bu insanlara bunların bir rəhmi gəldi mi, yaxud nə üçün? Söhbət nədən gedir? Geriyə qayıtanda, baxın, 19-cu əsrin əvvəldə işğal eləndən sonra başladılar kütləvi surətə. Təkcə 1830-cu ildə köçürülənlər sayı 125 min nəfərdir. 18 min ailədən söhbət gedir. Və o vaxt köçürərkən yerli əhalinin etirazı nəzərə alınmırdı. Və Sovet hökuməti, mən çıxışımın əvvəldə dedim, bunu məqsəd yönlü şəkildə nəzərdə tutaraq, İndi təsəvvür edin, həmin köçürməyə qədər Azərbaycanda 1920-ci ilin, aprelin 29-undan 37-ci ilin sonuna qədər 128 min nəfəri güllələyiblər. Repressiyə məruz qoyub. Buna yazığı gəlirdi ki, ona da yazığı gəlir. Valla, yaxşı dediniz, yaxşı dediniz. Yox, söhbət ondan gedir ki, bu siyasətin məqsədi o idi ki, bilavəsdə bu torpaqdan, bu yerli əhalini təmizləmək. Burada Azərbaycanlının yazıq, yaxud da ki, zürmə məruz qalması onların gündəliyində deyildi. Düz deyirsiniz. İkinci məsələ, mən çox hürmətli Qabil müəllimin fikrinə, siz o sualı verdiniz beynəlxalq. Bəli, var. Azərbaycan xalqının tam səlahiyyəti var, hüququ var. Bu məsələnin beynəlxalq səviyyədə qaldırsın. Nə üçün? Əgər biz Avropa beynəlxalq hüquq sisteminə, legitimlik sisteminə müraciət eləsək, məsələ nədən ibarətdir? İstər 1918-ci il, mayın 29-unda Azərbaycan Xalq Cümhuriyyətinin Milli Şurasının qəbul etdiyi qərar qeyri-legitimdir. Bu, qanunsuz bir qərardır. Çünki bunun referendumu keçirilməyib, bunun sorğusu keçirilməyib. Və cəmi, xahiş edirəm, Bəxtər müəllim, kəsməyin sözümü. Məsələ nədən ibarətdir ki, əgər bir cəmi cümlətanı 20 nəfər demək ki, millət vəkilinin seçdiyi qərarla o şəhər və ətrafındakı 9 min qvadrat kilometr güzəşdə gedibsə, bax, Cumhuriyyətin varisi olan bugünkü Azərbaycan Respublikasının Milli Məclisinin tam səlahiyyəti var ki, referendum keçirib həmin qərarı ləğv edilsin. Bu bir. İkincisi, həmin o ərazilər ki, indi danışırıq, 1921-ci ilin iyulun 6-sından başlayaraq, 29-cu ilin fevralın 18-inə qədər həmin ərazilər 8 il ərzində 20,8 min kvadrat kilometr ərazi Azərbaycan xalqının razılığı olmadan Ermənistan SSR tərkibinə verilib. Bu faktda diqqətinizi cəlb edirəm. Beynəlxalq hüquq nöqteyi nəzərdən. Demək, o cümlədən nüvədir, adını çəkdiniz nüvədir. Bir dəqiqə xahiş edirəm. Bəli, bu ad altında. Amma hüquq nöqteyi nəzərdən yanaşanda Sovet Rusiyası Azərbaycanı işğal etmişdi. Bu bizim milli dövlətçiliyimiz deyil. Sovet Respublikası bizim milli dövlətçiliyimiz sistemi deyil. Ona görə də həmin işğaldan sonra bu xalqın razılığı olmadan 20,8 min kvadrat kilometr ərazi verilib Ermənistan SSR tərkibinə. Ona görə də bu qərarın da ləğvi üçün Azərbaycan müasir, çünki biz Azərbaycan Xalq Cümhuriyyətinin varisiyik, o hüquqdan istifadə edib Sovet Rusiyasının qəbul etdiyi qərarı ləğv etmək hüququna malikdir. Ondan sonra, əlbəttə ki, bizə qarşı törədilən bu cinayətlər, bu haqsızlıqlar müqabilində beynəlxalq hüquqa istinad edərək həmin torpaqların geri qaytarılmasını qaldıra bilərik. Və o da təsadüf deyil ki, Ulu Öndər dəfələrlə çıxışlarında bu məsələyə toxunub və o torpaqlar bizim tarixi torpaqlarımızdır. Və üstəkər Cənab Prezident, bilirsiniz mi? Deyir, İrəvan Azərbaycan şəhəridir, Zəngəzur Azərbaycan torpaqdır, Göyçə Azərbaycan torpaqdır və biz Azərbaycanlılar o torpaqlara qayıdacaq. Ona görə də birinci növbədə mən belə hesab edirəm ki, bu məsələlər üçün bunun hüquqi əsasını hazırlamaq, çünki bizim əlimizdə faqlar var. Və son deyirəm. O sənətlər əsasında... Hələ də o insanlar sağdırlar. Bəli, sənətlər əsasında bizim bayaq adını çəkdiyim həmin sənətlər toplusundur. Siz təsəvvürə gətirin ki, mən dəfələrlə Nazım Əlmə söhbətlərimdə bunu demişəm. Baxırsan, kəndlərin sayın Qabil müəllim. Qəsdən onlar Azərbaycan kəndlərinin sayını azaldıblar, saxtalaşdırıblar. Bir rayonda, məsələn, rayonun kəndlərinin Azərbaycan kəndləri, mən orada görən, yaşayan bir adam ki, bilir ki, nə qədər burada bu saxtakarlıqlar bütün hüquqi nüansları ilə işlənib, hazır şəkildə Azərbaycan Milli Məclisinə təqdim edərək onu bilə başa qaldırmaq olar. Bax, mən onu demək istəyirəm və buna da ehtiyac var. Bu defasiyasiya dediyimiz ki, məsələ üçün biz yığışmışım müzakirəyə, bu cür hadisələr sonsuz sayda olubdur. Yəni, əslində, bütün bizə başımıza gələn faciələr hamısı
bir neçə formada defasiyasiya şəklində baş veribdir. Müxtəlif məzmun eyni olub, formalar başqa olubdur. Bu çox ciddi bir məsələnin biri də bu sənədləşmə məsələsidir. Yaş kağızı, pasport, diplom, atestat, kolxozda işləmək sənədi, əmək kitabçası. Ermənilər artıq indidən bizə deyirlər ki, siz heç vaxt Zəngəzurdə Azərbaycan Türk yaşayır. Mən bunların yazışmasında görmüşəm. Mənim üzümə deyirlər. Ermənistanın Rusiya səfirliyində mənim üstümə qaldılar ki, sən nə danışırsan, hə? Sən nə deyir torpaq edəsən? Axırda məcbur oldum diplomumu, atamın sənədlərini göndərdim ki. Onu demək istəmir, onu özündə bir şey eləmək lazımdır. Vicdanı içmiş məxluqat. Bunu necə gizlədərsən erməni əlifbasında erməni peçatını? Sən nə qədər axmaqsan, bu qədər özünü qoymuşsan, səhv eləyirəmmi? Ona görə də dediyim kimi mübarizənin en forması mövcuddur. Biri də əsası bax budur. Bəxtiyar Məli bu qədər həyəcanla danışdı. Məsələ nədən ibarət? Bayaq yenə həminki sözümə qayıdıram. Bunun üçün indiki şəraitdə, Azərbaycanın yeni reallıqlar yaratdığı bir şəraitdə, və dövlətimizin başçısının yeritdiyi siyasət bu məsələləri artıq real şəkildə qaldırmağa imkan verir. Məsələnin mahiyyəti ondan ibarətdir ki, bütün beynəlxalq aləmdə, yəni bizim əlimizdə bizə qarşı törədilən o cinayətlərin sənədləri olmaqla bərabər, həm də beynəlxalq hüquqa istinad edib, necə ki biz beynəlxalq hüquqa istinad edib, onların törətdiyi cinayəti müqabilində Qarabağ ərazisini ki, biz azad edəcəyik öz gücümüzə və yaqın ki, yadınızdadır, Ordubadda olarkən Naxçıvan səfəri zamanı, cənab prezident dedi, Naxçıvan Zəngəzur dəhlizi ilə bağlı. Dedi, əgər istəməsələr, güc tətbiq edib, bunu əl eləyəcəyik. Əgər ermənilər öz könülləri ilə, öz istəkləri ilə bu qoyulan şərtlərə razı olmasalar və mən onda sizə deyim ki, qarşıda demək, təzminat söhbəti var. Bizə dəyən zərərlərin maddi nöqtəyi nəzərdən ödənilməsi məsələsi var. Sözsüz. Və təzminatın da ödənilməsinin, bunu Qabil bəyim çox gözəl bilir, 3 əsas forması var. Bunu əgər, bunun vəsaiti varsa ödəməlidir. Çünki məğlub tərəfdir. İkincisi yoxdursa, uzun müddət ərzində, tutaq ki, belə deyək də, mərhələ-mərhələ ödəmə. Amma üçüncü variant ondan ibarət ki, yoxdursa, deməli, torpaq. Çünki bunun analoqu olub SSRİ 2. Dünya müharibəsində qalib gələndən sonra Yaponların təzminat ödəmək imkanı olmadığını görə Cənub Kuril adalarını verdilər. Almanlar isə indiki Kaliningrad vilayətinin güzəşliyi getdi. Onun üçün də üzr istəyirəm, Bəxtiyar müəllim, sözümü kəsməyə xahiş edirəm. Məsələ bundan ibarət ki, birinci növbədə biz haqqımıza beynəlxalq hüquq nöqtəyi nəzərindən yanaşıb, bəli, həmin məsələləri dəlillərlə stol üstünə qoyandan sonra, bəli, adi pasportdan tutmuş, yaş kağızından tutmuş, çox dəqiq gətirdi qoyandan sonra, bunun tarixi sənədi budur, bunun faktiki sənədi də budur. İndi ona hüquqi sənədi budur. Onun əsasında biz beynəlxalq məhkəmədə bu məsələni qaldıra bilərik. Mən bircə dəqiqə özür istəyirəm. Nazim müəllimin bircə kəlmə kitabını haqqında istəyirəm məlumat verəsiniz. İki kitabla gəlmişsiniz. Buyurun Nazım müəllim, mən göstərim onu siz. Bax, biri Nazım müəllimi mən çoxdan tanıdığım üçün dəqiq əminəm ki, hər bir işinə vasfası yanaşır, əsr alim kimi yanaşır və İrəvan şəhəri haqqında çox müfəssəl bir kitabdır. Təbrik edirəm bu kitabı və təşəkkür edirik. Buyurun, bax, bu kitabda nələri toplamışsınız? Deməli, indiki İrəvan şəhərinin qədimdən, yaranışından bugünkü günə qədər olan dövrünü əhatə eləyir. Bütün mərhələlərini ermənilərin ora nə zaman, haradan, nə zaman, hansı mərhələlərlə, sayı ilə, haradan, nə zaman gəliblər, yerləşiblər, ora hamısı əhatə olunub. Bütün mərhələlər, yəni ermənilərin o İrandan, Türkiyədən köçürülməsi, ondan sonraki mərhələ 1905-1906-cı qırğınları, ondan sonra 18-20-ci qırğınları, ondan sonraki dövrə 30-cu il repressiyalar. Yəni, hər birinə aid burada bölmə var. Məsələn, bugünkü müzakirə elədiyimiz o 48-53-ün deportasiyası ilə bağlı, burada ayrıca bölmə var. Həm də şəhər təsərrüfatı, şəhər mədəni həyatı, ədəbi həyatı. Bəli, şəhər mədəniyyatı, buna elm, təhsili, mədəniyyəti, ondan sonra incəsənəti, teatrı, hamısı bu kitabda toplaşıb. Bəli, bu deməli, sırf həm oxucu kütləsi üçün, eyni zamanda ziyalılar üçün, alimlər üçün, eyni zamanda sıravi oxucu kütləsi üçün o dildə yazılmış bir kitab. Bəli, bəli. Bəs o bir kitab nədir? Bizim bu kitabımız da bugünlərdə çap olunub.
İlk defa 15. yılda Ankara'da çap olmuştu. Bu ikinci defa burada çap oldu. Bu kitap hakkında mevzu. Bu kitap ise bugünlerde çap olunub. Yani bunun bugünlerde 2 senefte bunun multikulturalizm merkezinde bunun təqdimatı geçirildi. Ve bu kitap Azerbaycan demeli hakikaten anamastikası adlanır. Yani bugünkü Ermənistan ərazisindəki toponimlərin həqiqətini ortaya qoyur. Bu toponimlər kimlərə məxsusdur? Deməli, orada 700-dən artıq mövcud olmuş və bugün ermənilər yaşayan Azərbaycan kəndləri, 500-ə yaxın Azərbaycanlıların yaşadığı və indi ləğv olunmuş kəndlər haqqında məlumat verilir. Sonra Azərbaycanlıların yaşadığı... Bəli. Deməli, bu əsəri... Bak, salın içində belə möhtəşəm bir xəritə var. Bu xəritədə bəli, indiki Ermənistan ərazisində mövcud olmuş həm erməni dilində, erməni dəyişdirilmiş adı, eyni zamanda isə yanında bunun mövcud adı. Bu bilirəm, bilirəm. Baxın, bu, bunun özü ayrıca özü bir, böyle bir sənətdir. Bunu biz, hətta məsələn bunu biz İbrahim Bayramovun, pedaqojinin professorudur, onun da uzun illər bununla bağlı zəhməti var. Yəni bir yerdə bunu ərsəyə gətirmişik. Hətta məsələn o xəritə ilə bağlı mən deyim ki, İrəvan və onun ətrafında Azərbaycanın kəndləri o qədər sıxdı ki, biz hətta elə oldu ki, o kəndləri oraya yerləşdirə bilmədik. Xəritədə oturdura bilmədik, çünki yani çox sıxdı. Bizim əlimizdə kifayət qədər, bəli, tarix bizim tərəfimizdədir, hüquq bizim tərəfimizdədir, demografiya bizim tərəfimizdədir. Sadəcə hərəkət etmək lazımdır, hərəkət. Yəni bu kitab sözün həqiqi mənasında Ermənistana bir itham aktı kimi, Cəbi müəllim bir dəfə bu ifadəni işlətmişdi, ithamdır. Ki bu bizik, yəni bax bu torpağın sahibi bizlərik, burada yaylaqlar, qışlaqlar, hidronimlər, çaylar, göllər, dağlar. Gəlin belə danışaq, biz bir işin içində bir şey bunların hamısını sığışdıra bilmərik, amma biz gəlin növbəti mövzumuzda bax bu məsələyə həsr edək ki, 53-cü ildən sonra, bax o bayaq dediyim məsələ, o mədəni soyqırım deyək, ya istəyirsiniz mədəni köçürülmə deyək, nə istəyirsiniz deyək. Burada yer adlarının dəyişdirilməsindən tutmuş, ziyalıların pərən-pərən salınmasına qədər böyük bir planın tərkib hissəsi idi. Biz bunu müzakirə eləyəcəyik. Yox, çox ciddi və qlobal bir məsələdir. Amma burada bir mühüm məqam var və bunu unutmayaq ki, əslində Stalinin kim olduğunu mən niyə uşaq vaxtından mənim valideynlərim mənə deyirdilər. Ən çox da anam danışırdı və mən uşaq olanda hələ Stalinin belə deyək də ifşası prosesi başlamışdı, amma elə sürətlə yox. Amma orada mütləq bir şey deyirdi ki, bizim cəmaatı köçürdülər və qırdı. Çünki o ərazilərə onlar adaptasiya olmamışdılar və onların içində bizim qohumlarımız da var idi və bugün qohumlarımızın izlərini istər Şəmkirdə, istər Salyanda, bəli, yəni orada da, hətta indi biz qeyd eləmirik, burada köçürülmənin bir hissəsi olduğu, misal üçün, indiki Göygöl rayonu ərazisini. Oradan bayaq adını çəkdiniz Vedibasar mahalından, Göyçənin özündən də köçün. Bunlar məsələ mütləq ayrıca... Bu vaxt dediyinizi təsdiq edən bir faktı demək istəyirəm ki, biz apardığımız hesablamanın əsasində 103 il ərzində, yəni mən məhəlləmi 918-dən götürürəm, ta bu günə qədər ki dövrdə Azərbaycanın itirdiyi əhalin sayı 2,5 milyon nəfərdən çoxdur. Buyurun. Biz bu məsələni mütləq müzakirə... 9000 kvadrat kilometr məsələsi mən cavab verməliyəm. Biz onu keçən dəfə müzakirə eləmişik. İndi efirdə olanda siz baxacaqsınız. O məsələni mən elə-belə demədim. Ararat Respublikası. Çünki onun siyasi nöqtəyə nəzərdən dedim ki... Götürdüyü öhdəliklər də var idi. Hansını ki, icra eləmədi. Və burada bir məsələ var. Mən bu məsələni mütləq deməliyəm. Bu çox mühüm bir məsələdir ki, biz artıq böyük qayıdışın ərəfəsindəyik. Söhbət fiziki cəhətdən qayıtmaqdan getmir. Birinci mənəvi qayıdış. Biz artıq o mənəvi qayıdışın böyük bir hasarını aşdıq. Qarabağdakı böyük zəfər bizim bütün mümkün psixoloji bir hasarımızı aşdırdı və biz artıq öz tarixi haqqımızı qaytarmağa daha rahat və daha asan yolundan gedəcəyik. Çünki dünyanın bildiyi dildə danışdıq. Biz BMT-nin qətnaməsini həyata keçirən ordunun yerləşdiyi bir dövlətik. Biz öz torpaqlarımızı azad edirik. Və sözsüz ki, 48-53-cü ildə baş vermiş hadisələrin siyasi qiymət verilməsindən tutmuş tarixi təbliğatımızda əsas və mühüm bir fakt olmasını mütləq qırmızı xəttlə qeyd eləməli. Çünki stalinizm və onun Stalinin törətdiyi faciələr haqqında bütün dünya bilir və dünyaya tanış bir mövzudur. Və biz də Azərbaycan xalqı da, Qərb Azərbaycanda yaşayan azərbaycanlılar da Stalinin bax bu siyasətinin əslində isə böyük erməni siyasətinin qurbanı olduğunu bir daha bax bu notlarla, məhz bu illəri əhatə eləməklə göstərə bilərik. Görüşəcəyik. Min bərəkət, halal nimət və Z Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözünə baxdınız.